Bu dəfə də ideal saatda doğru bildiyimiz yanlışların üstü açılacaq. Burada sancaq ver mənə. Hansı gün eynəkləri ilə gözlərimizi qoruyar, hansılarla zərər verə bilərik? Əhatəni mavi görürəmsə, demək ki, bu keyfiyyətli şüşə deyil. Hər şey rəngində qalmalı. Stilist Elnurdan asan və ideal saç düzümləri. 4 sancaqdan ibarət növbəti saç düzümümüz. Hazırsan, Nərgiz. Nərgizdən ev şəraitində faydalı və dadlı sərinləşdirici içkilərin hazırlanma qaydası. Ağır yağlı yedikdən sonra sizə bu limonadı içməyi daha çox tövsiyə edirəm. Sabah saat 15-də ideal saatda.